Azərbaycan Boks Federasiyası İravanda boks üzrə Avropa çempionatının açılış mərasimində baş verən təxribatla bağlı Beynəlxalq Olimpiya Komitəsi, Beynəlxalq Boks Assosiasiyası, Avropa Boks Konfederasiyası və ona üzv ölkələrin federasiyasına etiraz məktubu ünvanlayıb. Məktubda bildirilir: Bu yarış ön dünya boks ailəsinin nəcib missiyası, insanları və ölkələri bir araya gətirmək, idman vasitəsilə dostluq formalaşdırmağa xidmət etməlidir. Lakin təəssüf ki, 2022-ci ilin may ayının 22-də İravandaki Avropa çempionatında Olimpiya fəaliyyətinə zidd olaraq idmanın ruhuna və missiyasına uyğun olmayan hallar müşahidə olunub. Açılış mərasimində ev sahibi ölkə tərəfindən təxribatçı hərəkətlərə yol verilib. Ermənistanın Azərbaycanə qarşı ərazi iddialanının dırnaqarası simvolu kimi qeyr-qanuni qurumun qondarma dırnaqarası bayrağı nümayiş etdirilib. Avropa boks konfederasiyası nın bayrağı altında keçirilən tədbirdə təxribat məqsədi ilə nümayiş etdirilən dırnaq arası simvol əslində Ermənistanın işğalçılıq siyasətini göstərir və bu səbəbdən də bu addım qəti şəkildə cəzalandırılmalıdır. Beynəlxalq tədbirləri təşkil edən hər bir ölkə Olimpiya Xartiyasına və ev sahibi ilə müqaviləyə uyğun olaraq idmandan siyasi məqsədlər üçün sui-istifadəyə imkan verməməlidir. Biz Avropa Buxaristan Konfederasiyasından ev sahibi ölkənin bu təxribatçı və düşmancasına hərəkətini ciddi şəkildə nəzarətə götürməsini, hadisənin hər tərəfli araşdırılması üçün bütün vacib tədbirləri həyata keçirməsini, günahçıların və bu hadisənin baş verməsinə icazə verənlərin lazımi qaydada cəzalandırılmasını, bunun bir daha təkrarlanmamasının təminatı üçün vacib tədbirlərin həyata keçirilməsini tələb edirik. Hatıradaki boks üzere Azerbaycan millisi İravan'da geçirilen Avrupa Çempiyonatı'na yollanmayıp